Ağstafa rayonunda 5 kilometr uzunluğa malik yerli əhəmiyyətli Böyük Kəsik Ağgül avtomobil yolunun yenidən qurulmasına başlanılıb. 4-cü texniki dərəcəyə uyğun olaraq yenidən qurulan avtomobil yolu uzunluğu 2,6 kilometr olmaqla 2000-dən çox əhalinin yaşadığı 2 yaşayış məntəqəsinin rahat gediş-gəlişini təmin edəcək. Yolun layihə üzrə hərəkət hissəsi 6, çiyinlərin eni isə hər bir istiqamət üzrə 2 metr təşkil edir. Tikinti layihəsinə uyğun yolun qabarmış ve çökmüş hissələrinin qazılaraq çıxarılması, qazılmış hissələrin doldurulması, yolun torpaq yatağının qaldırılması ve genişlendirilmesi, yararlı quruntun yayılması ve layla kipləşdirilməsi işləri aparılır. Müəyyən hissədə yolun genişlendirilmesi optimal qırmadaş qarşığı ilə əsasın alt layının, qum çıngıl qarşığından isə əsasın üst layının tikintisi işləri görülür. Marşrut boyu yararsız hala düşmüş müxtəlif diametrli su ötürücü borular isə yeniləri ilə əvəz edilir. Texnoloji ardıcılığa uyğun olarak ve birbaşa Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin rəhbərliyinin nəzarəti altında aparılan yenidən qurma işleri ilə təbii ki 5 kilometr uzunluğa malik Böyük Kəsik Ağgöl avtomobil yolu boyunca vətəndaşların rahat gediş-gəlişi təmin olunacaq, yük və sərnişin daşıması asanlaşacaq. 2021-ci ildə yenidən qurulması və əsaslı şəkildə bərpası nəzərdə tutulmuş avtomobil yolları ilə bağlı tərtib olunmuş tədbirlər planına əsasən Ağstafa rayonunda Keşikçi Dağ Dövlət Tarixi Mədəniyyət Qoruğuna gedən 32 kilometr uzunluğa malik və 2-ci texniki dərəcəli yeni avtomobil yolunun da inşası devam etdirilir. Keşikçi Dağ Dövlət Tarix Mədəniyyət Qoruğuna gedən avtomobil yolu başlanğıcını yerli əhəmiyyətli Ağstafa Poylu Gürcüstan Respublikası ilə Dövlət Sərhəd Avtomobil yolunun 38-ci kilometrindən götürür. Layihə çərçivəsində yolun torpaq yatağının eni 15 metr, asfalt beton örtüyünün eni isə 9 metr təşkil edəcək. Yolun reliefdən aşağı olan hissələrində torpaq yatağının qaldırılması üçün işlər görülür. Normativ eninin alınması üçün müəyyən hissələrdə qaya tipli süxurlar mexanizmlə kəsilərək yol yatağı genişləndirilir. Buna paralel olaraq süni qurğuların inşası işləri də icra olunur.